Dostlar, hər vaxtınız xeyir, necəsiz? Ümid edirəm ki, işləriniz qaydasındadır. Bugünkü mövzumuz adi kəsirlər və bölmə əməli. Burada bir məsələ verilibdir. Məsələdə 4 uşaq var. Əli, Lalə, Vəli və İsa. 3 qoğalı öz aralarında bölməlidirlər. Və onların hər birinin 7 qoğalı kəsindən ifadə etməliyik. 3 qoğaldı görürsünüz. 1, 2, 3. 3 qoğaldı. Hər 3 qoğalı öz aralarında bölməlidirlər. Görürsünüz, hər qoğal 4 yerə neynəlibdir, bölünübdür. Əgər biz bunu kəsirsəklə yazmalı olsaq, neynəyəcəyik? 4-də 3 yazacaq. Hər uşaq bir dilim yesə, qoğalı nəyini yemiş olacaq? Məsələn, əli də tutalım, əli. 4-də 1-ni yedim. Düzdürmü? Əli bu qoğaldan da yedi. Burada da 4-də 1, bu qoğaldan da yedi. 3 qoğalın hər birinin bir hissəsini yenə neçə eləyir? 4-də 3 hissəsini yemiş olar. Hər bir adi kəsir bölmə əməlini, məsələn, 3 bölünsün, 4 görsün. Necə göstərir? Kəsir şəklində bu cür göstərmiş olur. Bəs yaxşı, bu surətdəki ədəd nədir? Surət aradır. Yuxarı hissəyə surət deyilir. Bu, onun bölünəni. Məxrəci nədir? 4-dür. Məxrəcində isə bölənini göstərir 4. Bəs bu ortadakı xətt, bu isə kəsir xətti nəyə əvəz edir? Bölməni əvəz edir. Kəsir xətti demək nə deməkdir? Əslində, bölmə işarəsi deməkdir. Gəlin öyrənmə tapışıqlarına keçək. İki almalı 5 nəfər arasında bərabər bölünməsini şəkillə və kəsirlə göstərin. Tamam. Misal 1. 2 almanın 5 nəfər arasında bərabər bölünməsini şəkillə və kəsirlə ifadə edin. 2 almadı. Çəkirəm. Neçə yerə bölüb? 5 yerə. 1, 2, 3, 4, 5. 1, 2, 3, 4, 5. 2 bölünsün 5 bərabərdir. 5-də 2. Kəsirləndə göstərdi ikinci. Kütləsi 3 kilogram olan qarpızı 5 bərabər dilimə böldülər. Hər dilimin kütləsi neçə kilogram oldu? Deyir ki, hər dilimin kütləsi neçə kilogram oldu? Kəsirlə ifadə edin. Bir dənə qarpızı 3 kilodur. Bunu bölüb 5 dilimə. Kəsirlə ifadə eləməli olsam, 3 bölünsün 5. Amma bunu 3 kilogramım, bizdə belə bir sual da vermişdi ki, hər dilimin kütləsi neçə kilogram oldu? Kilogram olmayacaq, qramla ola bilər. Çünki 3000-i, 3 kilogramı 3000-dir. 3000-də 5 yerə bölsəm, hər hissəyə nə qədər düşəcək? 600 qram. 600 qram düşmüş olacaq. Bunu da rəngləyib bir dilimini rəngləməmişik. Keçək misal 2. Rəngli hissələr bir nəfərə düşən payı göstərir. Modeli bölməməli kəsirlə ifadə edin. Deməli, biz buna aid bir məsələ qurmalıyıq. Əvvəl görək neçə qutu var? 4 qutu var. Bunu neçə yerə bölüblər? 5 yerə bölüblər. Yəni 5-də 4. Məsələ qursa, məsələn, 4 qutu karandaş var. Daş var. Hər qutuda 5 karandaş var. Hə,
Her kutuda 5 karandaş var. Beş nəfər arasında bu karandaşları. Beş nəfər arasında öldüler. Bir adama neçe karandaş düştü? Neçe? Düşer. Kəsirli ifadə edin. Deməli, biz bunu bu cür edə bilərik. 4 bölünsün 5 kəsirli ifadə etsək və yaxud da ki 4 qut karandaşlı hər qutda 5 karandaş var. Elədi 20 karandaş. Mən də bu 20-ni bölsəm 5-ə. Neyniyəm? 5 nəfər arasında böləm. Adama 4 karandaş düşür də. Yəni hər qutudan adama 1 karandaş düşəndə adam başına 4 karandaş. Birinci sualın cavabı oldu. Amma kəsrini ifadə etməyə qalsa 5-də 4-dür. Keçək misal 3-ə. Kəsrini ifadə edəsək 2 surətə gedəcək. Bölən 5 isə məxrəcə gedəcək. Bölməməli də arada kəsr xətti olacaq. Modelləşdirək. 2 taxta parçasıdır. Onu 5 bərabər hissəyə bölməliyəm. Hər taxta parçasından ona bir hissə düşəcək. Bu qədər. Keçək ikinciyə. 6-nı 7 yerə bölür. 7-də 6. Bir, iki, üç, dört, beş, altı, yedi. Düz biz neçə dənə də eləməliyik? Altı dənə bilə çəkməliyik. Altı taxta parçası çektim. Her birini 7 beraber hissəyə bölürəm. Və rəhləmə işini eləyək. Hər hissədən bir parça götürürəm. Baxın, 7 yerə bölmüşəm. Ondan da 6 dənə hissəsini neynəmişəm? Götürmüş oldum. Davam edək. Üçüncü. 2 bölünsün 4. Bunda başqa bir şey eləyək. Alma olsun burada. 2 alma olsun. 10'u 4 yerə bölək.
Səsinə yazsan 4-də 2. Hər hissədən bir parça götürəcəm. Bir hissəmi götürəcəm. 4-dən neçə hissəsini götürmüş oldum? 2 hissəsini götürmüş oldum. 4-cü. 4 bölünsün 5. Bərabərdir 5-də 4. Yəni bunu da biraz başqa cür eləyək. Belə kublar çəkirəm. İndi gəlin bunu 5 yerə hər 4 dənə kubu yəni hər hansı bir əşyada yağ olsun. 4 kilo yağı 5 nəfər arasında bölməliyəm. Bu 4 kilo yağındır. 5 nəfər arasında bölürəm. İndi rəngləyək. Və bir hissəsini rəngləyib götürürəm. Keçirik 5-ci. 7 bölünsün 9 bərabərdir 9-da 7. Yeddidən belə tir götürürəm taxta. 9 yerə böləm onu. Çəkəbilərəm. Mən neçədən çəkdim? Ay, 7-dən çəkməliydim. Üzür, sayın. Hə, 7-dən çəkməliydim. 9 hissəyə böldüm. Çox çəkmişəm. Hər hissədən birini rəhləyirəm. 9 hissədir. 7 dənə taxtadır. 7 taxtadır. Neçəyə böldüm? 9 yerə böldüm. Keçən növbəti tapışıram o zaman. Deyir ki, x bölünsün 5 böyükdür. Müqayisəsində x-in yerinə hansı natural ədədlər ola bilər? Gəlin, baxaq. Misal da yazıla bilər, məsələ də yazıla bilər. Birincidə deyir ki, x bölünsün 5 kiçikdir 1-dən. Deyir, hansı natural ədədlər ola bilər? Baxın, x-in yerinə mən 5 qoysam, 5-i 5-ə bölsəm nə olar? 1 bərabər olar, düzdür.
Mən qoya bilmərəm ki 5. Çünki deyir ki, bu tərəf kiçik olmalıdır. Tam isə alına bilməz. Deməli, 5-dən balaca ədədlər qoymaq lazım, kiçik. Yəni, x ala bilər 4, 3, 2 və 1. Yəni, bu nə deməkdir? 5-də 4 ola bilər, 5-də 3, 5-də 2, 5-də 1. Bu cür ola bilər. Amma 5-də 5 yazsam məsələsi üçün bu nə olacaq? 1-ə bərabər 5-i 5-ə böləndə 1 eləyir. Bunu mən yaza bilmərəm. Keçək ikinciyə. A bölünsün 5 ifadəsinin A-nın yerinə 5-dən kiçik natural ədədləri yazmaqla kəsirlər ifadə edin. A bölünsün 5 bərabərdir. 5-dən kiçik natural ədədlər. A-ya verə bilərəm 5-dən kiçik ədədlər. 4, 3, 2, 1. Eyni şeydir əslində qalsa. Yazırıq 5-də 4. 5-də 3, 5-də 2, 5-də 1. Sonra yazdıq. Keçək məsələ 5-ə. Deyir ki, diaqramda Rauf, Kərim və Cəmil 10 gün ərzində piyada getdikləri məsafə qeyd olunmuşdur. Deyir ki, oğlanların hər birini orta hesabla gündəlik getdiyi yolu kəsirlə yazın. Gəlin əvvəlcə oğlanlarımızı Rauf, Qərib, aydınlaşdıraq da Cəmil. Görün neçə kilometr gediblər 10 gün ərzində. Rauf'a baxaq. Rauf'ı tez 12 götürməyin. Aba burada da. Rauf neçədir? 10 ilə 12-nin arasında hansı rəqəm yerləşir? 11 kilometr. Qəribə baxaq. Qərib. 10 ilə 8-in arasında 9. Cəmilə baxaq. Cəmil neçədir? Cəmil də 8 kilometrdir. İndi məsələmizin sualına. Birinci sual. Deyir ki, oğlanların hər birinin orta hesabla getdiyini kəsirlə yazın. Belə birbaşa yazaq. Deməli, Rauf nə qədər idi? 11 idi. Neçə gün ərzində gedib bunu? 10 gün ərzində. Sonra Qərib. Deməli, 9 kilometr gedib 10 sürətə yazırıq. Orta hesabla deyir, ona bölürük. Bu da kim olur? Qərib. Cəmil isə 8 kilometr gedib 10 gün ərzində. Bunun qarşısında Cəmil yazaq. Verdiyi sualı tamamlamış olduq. Keçək indi ikinci suala. Qərib gündə orta hesabla 1 kilometrə yaxın piyada yol getmişdir. Fikri doğrudurmu? Deməli, bizdə qərib nə qədər getmişdir? Qərib 10-da 9. 1 kilometr olması üçün 10 günlərdə 10 kilometr getməli idi ki, 1 kilometrə yaxın getsin. Düzdür mü? 10-da 9-da haradasa yaxın, 1 kilometrə yaxın demirik bərabər. Təxminən 1 kilometrə yaxın getmişdi. Haradasa yuvarlaqlaşdırsa. Bəli. Doğru. Rafın orta hesabla bir gündə getdiyi yolu metrlə ifadə edin. Yaxşı, metrlə ifadə edin. Baxaq, Raf nə qədər idi? Raf 10-da 11 kilometr idi. Düzdür mü? Biz bunu indi orta hesabla metrlə ifadə edin. 1 kilometr 1000 metrdir. Düzdür mü? 11 kilometrim nə qədər olacaq? 11 kilometrim də 11.000. 11.000 bunu da böləndə 10-a. 11.000-i də 10-a bölsək yenəcək 1100 metr. Və yaxud da belə eləyə bilərdiniz.
1 kilometre 1000 metredir, düzdür mü? Onun 10'da 11'ini de tapa bilərdiniz. 10'a bölüb minor. Yine de 1100 eləcək. Eyni qayda olacaq. Yəni iki cür də yaza bilərsiniz. Cavab yazaq. Birinci bu cavabı yazaq. Hər birin altında öz cavabını yaza bilərsiniz. Bunun cavabıdır. Dostlar, bugünlük bu qədər. Hələlik.